Gəncə Dövlət Universitetində müxtəlif yarış və müsabiqələrin yekunlarına əsasən uğurlu nəticələr göstərən tələbə və məktəblilərin mükafatlandırma mərasimi keçirilir. Tədbirdə debat yarışlarında şəhər üzrə birinci olan, eləcə də futzal üzrə Respublika birinciliyində gümüş medala iyələnən tələbələr təhsil ocağının rəhbərliyi tərəfindən fəxri fərman və hədiyyələr də təltif edilir. Yığıncaqda həmçinin biologiya və kimya fənləri üzrə olimpiadalarda yüksək nəticələrə imza atan 20 şagird də mükafatlandırılıb. Tədbirin sonunda müəllim, tələbə və məktəblilər xatirə şəkli çəkdiriblər. Bu tipli görüşlər mütəmadi şəkildə həyata keçirilir. Növbəti həftələrdə intellektual yarışlarda qalib gələn gənclərimizlə də görüş keçiriləcək. Onların da mükafatlandırılması nəzərdə tutulmuşdur. Bir məqsəd var, tələbələrin, gənclərin və şagirdlərin elmə, təhsilə, həmçinin asudə vaxtları olan marağın daha da artırılmasıdır. Universitet rəhbərliyi tərəfindən bu yüksək səviyyədə təşkil olunur.